Ölkənin ən qalmaqallı və bahalı televiziya layihəsi Maşın Show efirə qayıdır. Xalq artisti tanınmış şoumen Murad Dadaşovun Maşın reality şousunun növbəti buraxılışı bugündən etibarən yenə də ATV-də yayımlanacaq. Maskarad adlanan şou Maşının 18-ci buraxılışı olacaq. Həmişə olduğu kimi, bu dəfə də Maşında 18 məşhur sima bahalı avtomobil uğrunda qızğın mübarizə aparacaq. Oxu az 2005-ci ilin oktyabr ayından start götürən böyük auditoriyaya malik Maşın Show da finala çıxıb, iradəsi nəticəsində qalib gələn məşhurların siyahısını təqdim edir. Bu siyahı ilə Oxu az saytından tanış ola bilərsiniz.